Özlərinə kariyera qurmaq istəyən gənclər ilk öncə hansı məqsədləri qarşılarına qoymalıdırlar? Gələcək fəaliyyətini planlamalıdır. Və o fəaliyyətə çatmaq üçün də mütləq sürətdə özünü inkişaf, öyrənmə və bacarıqları əldə etmə fəaliyyətini yerinə yetirməlidir. Bəs görəsən uğurlu karyeranın sirri nədədir? Yaxın və uzaq yönümlü strategiyalarını müəyyənləşdirməlidir. Təlimlərin, seminarların təşkil olunması gənclərin karyerasında nə qədər faydalıdır? Keçirilən təlimlər, verilən seminarlar və yaxud da ki, onlara istiqamətlənən masterclasslar, bunların hər biri onların bilik və bacarıqlarını artırması üçün mühüm və əhəmiyyətlidir. Fəaliyyətində uğurlu olmaq üçün şans daha çox lazımdır, yoxsa çox çalışmaq? İnsanın özünün inkişafı daha üstün təşkil etməlidir ki, və insan öz bacarığına inansın, nəinki öz şansına. Gənclər üzərlərinə məsuliyyət götürməkdən niyə çəkinirlər? Bizim gənclik kifayət qədər üzərinə məsuliyyət götürübdür və bu məsuliyyətin haqqının da layiqli şəkildə ədə olunur. Bu suallara cavabı gəncliyin bugünü verilişində tapacaqsınız.